Trump general sonra Dersimov'un anası Semayan Hanım. Sizi aziz ve azat şuramızda salamlayırım. Sizin hamınıza salınlar mı çatdırıram? Bir Plataşimov'un anası kimi. Size uzun ömür, can sağlığı arzulayırım. Siz Azerbaycan halkının onur rastımızsınız. Bizim askerimiz, bizim hərbimiz Azerbaycanın onurğa sütunudur. Siz onurğa sütunusunuz. Allah sizi qorusun. Allah sizə can sağlığı versin. Siz ki bu qayalardan, bu sıldırım dağlardan, dərələrdən aşıb yezidləri bizim torpağımızdan azad eləmişsiniz. Halal olsun sizə. Halal olsun sizi böyüdən analara, atalara. Çox sağ olun. Allah sizdən razı olsun. Allah sizi qorusun. Allah sizə dəyməsin. Biz hamımız ordumuza, şəhidlərimizə, qazilərimizə borçluyuq. Sağ olun. Allah sizi bizim başımızın üstündən əksik eləməsin. Sağ olun. Belə ordumuz sizə öz təşəkkürlərimizi bildiririk. Polad Həşimovun anası kimi. Çox sağ olun. Siz Polad Həşimov şəhid olmayla bizim ordumuz, bizim xalqımız, balalarımız Polad Həşimov deyib hamısı ayağa qalxdı. 30 illik Azərbaycan xalqının enmiş başın tikaqdır. Sağ olun, belə mənim qəhrəman balalarım, qəhrəman ordumuz, qəhrəman Azərbaycan balaları, qəhrəman yetişdirər. Qartal yuvasından qartal çıxar. Qartal yuvasından başqa heç nə çıxa bilməz. Siz bizim qartallarımızsınız. Sağ olun, mənim balalarım, çox sağ olun. Biz, siz bilirsiniz ki, Azərbaycanlıyıq. Biz Azərbaycanlı olmaqla bərabər, biz hamımız türkük. Sağ olsun Azərbaycan, sağ olsun Türkiyə. Türk əyilməz. Əyilsə də sınmaz. Sağ olsun Türk xalqı, sağ olsun Azərbaycan xalqı. Sağ olun mən balalarım, çox sağ olun. Allah sizdən razı olsun. Vətən sağ olsun! Vətən sağ olsun!